Salam hörmətli kanal izləyicilərimiz, bugün biz Xırdalan şəhərində yeni bir satışa çıxmış mənzillə tanış edirik. Mənzil 3-cü mərtəbədə yerləşir, 16 mərtəbəli binanın 3-cü mərtəbəsində tam yaşayışlı binadır. Gördüyünüz dəhliz hissədir, döşəmə mərmərdəndir, isti döşəmə yığılıb. Evdə gördüyünüz hər bir şey evin qiymətinə daxil, evin içində qalır. Rövşən bəy üçün çəkirik. Baxın, Rövşən bəy sanitar qovşağı, duş kabinası. Ümumi sahə 67 kvadratlı, bir otaqdan iki otağa düzəlmə mənzildir. Hamısı təzədir, əşyalar təzədir, istifadə olunmayıb. Burada mətbəx studiyayı alıb. Hamısı təzədir. Upakovkadan yeni çıxıb. Bina tam yaşayışlıdır. Lifti işləyir. Qazı, suyu, işığı, hər bir şey var. Kupçalıdır. Burada bir şkaf yığılıb. Belə bir şkafdır, o da evin içində qalır. Və keçir yataq otağına. Burada yataq otağıdır. Xatırladıram ki, ümumi sahə 67 kvadratdır. Qazlı, kupçalı binada. Heydər Əliyev prospekti, Xırdalan şəhəri yol kənarında yerləşir. Qiyməti əşyalarla bir yerdə, son qiyməti 67 min manatdır. Nəqdi pula satılır, nisiyə, borca, kreditə verilmir. Çox xahiş edirik. İmkanı olanlar, pulu olanlar zəng vursunlar. Pulsuz ev verilmir. Zəng vururlar, ödəniş eləməyə, yaşayaq ayda 100 manat, 200 manat verir. Helə ev satılmır. Yəni, onu heç kimi öz evini helə satmaz. Onlarsa kiraya verərlər. Bunu bir dəfəli hamı bilməlidir. Bir daha göstərirəm ətraflı. Baxın. Daha dolğun məlumat almaq üçün 055-370-375 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videolar izləmək üçün kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın. Sağ olun.